ona görə şübhələnirəm ki, mənim siyasi fəallığıma görə də səbəbi vardır ki, bir insan öyrədilmiş adamdır ki, məni ilişdirməkdən ötürü ki, ilişdirib tutusunda torpaq sahibini əlindən alsınlar. Şikayətçimiz Binə qəsəbəsinin sakinidir. O, uzun illərdir Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvüdür. Şikayətçinin sözlərinə görə onun yeni qonşusu öyrədilmiş şəkildə ona maddi və mənəvi zərər vurmaqla məşğuldur və bunun qarşılığında isə o, özü polis tərəfindən hədələnir. Özürüz təqdim edin. Mən Abbasov Ədalət Rızaqlı oğluyum. 1987-ci ildə Binə qəsəbəsinin ərazisində torpaq sahəsi almışam. O vaxtdan da bəri hələ burada əkin tökünlə məşğulam. 2 ilə yaxındır, təzə bir qonşu gəldi, bura yer aldı. O vaxtdan başlayım mənimlə intriq aparmağa. Həyətindəki çirkab suyun hamısını axıdır mənim həyətimə. Əkin tökülüm, əkdiyim əraziyə çirkab suyu axıdır. Buna görə də mübahisəmiz oldu bizim. Bir neçə dəfə ona xəbərdarlıq elədim, baxmadı, qulaq asmadı. Hökumət nümayəndəsinə şikayət elədim. İcra hakimiyyətinin nümayəndəsinə dəfələrlə şikayət elədim. İki, neçə dəfələrlə zəng elədim, gəlmədilər. Çaskovədə şikayət elədim, o da gəlmədi. Ayın 11-i, iyunun 11-i, iyulun 11-i qapıma gəldi, hücum elədi mənə qapımda. Qapını açan kimi yumruqla vurdu çənəmdən, protezim sındırdan, diş protezimin dəmiri buradan sındı. İkinci əlində gizlətdiyi daşla bu sağ gizgahıma vurub buradan, bərk gizlədə aldı. Göz protezim düşdü, sındı. Bundan burada əlbəxə oldum bir dəqiqəli ki, özümdə daşım əlində aldım ki, məni vurmasın. Bu ayrılandan sonra çıxdı getdi, mən də evə girəndən sonra zəng elədim təcili yardıma. Təcili yardım gəldi, baxdı, yazdı, götürdü hamısını. Polisə də şikayət elədim. 102-yə zəng elədim, gəlmədilər. 2 dəfə düz axşam zəng elədim, gəlmədilər. Səhər-səhər zəng elədim, gəlmədi. Beləliklə, bir neçə gün mənə yubatdılar. Axırda məcbur olub, özüm getdim 2-ci polis bölməsinə, Xəzər rayonunda. Oradan tələb edim ki, məni süd ekspertiza göndərsinlər, aldığım zədəyə baxsınlar. Orada kağız alandan sonra ayın 16-sı baxdılar ona. Getdim süd ekspertizaya baxdılar. Çox qərəzli baxırlar mənim işimə. Müstəntiq məni çox kobud qarşıladı. Məni hədələyirdi ki, sənin aşağısı bir 2 il işin var. Mənim də burada şübhə yaranır məndə ki, bunlar uzun müddətdir, bu hökumət Binə qəsəbəsindəkilər bilirlər ki, mən 30 ildir Xalq Cəbhəsinin üzvüyəm. Mən ona görə şübhələnirəm ki, mənim siyasi fəallığıma görə də səbəbi vardır ki, bir insan öyrədilmiş adamdır ki, məni ilişdirməkdən ötürü ki, ilişdirib tutusunda torpaq sahibini əlindən alsınlar. Başqa mən burada heç bir səbəb görmürəm. Ancaq siyasi fəaliyyətimdə görədir bu işlər hamısı. Ərazinin adını deyərdiniz? İndi bu yaşadığım ərazi küçə, Mirzəl Əkbər Sabir küçəsidir. Binə qəsəbəsi? Binə qəsəbəsi, Mirzəl Əkbər Sabir küçəsi, ikinci sahə adlanır bura, ikinci sahə. Polis bölməsi, neçənci bölmə? Polis bölməsi də Xəzər rayonudur, ikinci polis bölməsidir, biz onada yerləşir.